Ermənistanın daxili və xarici siyasətində dəfələrlə təkrarlandığı kimi terror və işğalçılıq, separatizm siyasəti daim əsas xətlərdən biri olub. 1988-ci ilin fevralın 20-sindən başlanan separatizm hərəkatı bunun bariz göstəricilərindən biridir. Bunu Real TV açıqlamasında millət vəkili Arzu Nağıyev, Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycan Sovet Sosialist Respublikasının Dağlıq Qarabağ Muxtar Vilayətinin radikal erməni millətçilərinin agresiv separatçılığına bəraət qazandırmasına fikir bildirərkən deyib. Qeyd edib ki, Ermənistanın siyasətində ön plana çəkilən bir neçə məqam var. Bunlardan biri Dağlıq Qarabağ məsələsidir. Hətta təsəvvür edin ki, Terpetrasyanın da verdiyi açıqlamada bir daha məlum olur ki, onlar SSR-nin tərkibindən Dağlıq Qarabağı çıxardaraq Ermənistanın qoşulmasını, birləşməsini ön xətt kimi daim ortaya qoyublar. İndi də buna SSR-i dağıldıqdan sonra da nail olmaq üçün demək olar ki, bütün separat addımları attılar və bununla da bütün MDB məkanında separatizm toxumunu hissəbdilər. O vaxt Azərbaycan dövləti zəif olduğuna görə düşünürəm ki, onu rüşeyimdə sındıra bilmədi, qıra bilmədi. Millət vəkili vurğulayıb ki, istər səngərdə, istər diplomatik səviyyədə, istərsə də informasiya müharibəsində erməni separatizminin qarşısı 44 günlük müharibədə Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu və xalqının vəhdət hesabına alındı. Lakin ermənilər yenə də öz xislətindən əl çəkmirlər. Bilirsiniz ki, fevralın 20-sində İrəvanda onlar bu separatizmə rəvaç verən bir tədbir keçirdilər. Bu bir daha onlar göstərir ki, bunlar öz fikirlərindən dönməyiblər. Bunların bu hərəkətləri mən düşünürəm ki, beynəlxalq səviyyədə, eyni zamanda ATƏT-in Minsk qrupunun həmsədrləri səviyyəsində, digər səviyyədə bir qınanc obyektinə çevrilməlidir. Çünki bunlar bütün dünyaya yenə də separatizm toxumunu səpməyə və bunu bir gün kimi qeyd etməyə özləri üçün necə deyirlər, bir gün seçiblər. Arzu Nağıyev həmçinin bildirib ki, Ermənistanın çirkin siyasəti beynəlxalq təşkilatlar tərəfindən pisləməli və ermənilərin bu hərəkətləri separatçı hərəkat kimi qiymətləndirilməlidir.